Bakıda idman kompleksində faciəli hadisə baş verib. Hadisə Megacity Fitness və Spa mərkəzində qeyd alınıb. Müalicə üçün üzgüçülüyə gedən uşağın idman kompleksində ölməsinə nə səbəb olub? Bax, bunu sürətləndirə biləcəyik, izləyək. Bir neçə aydır artıq bizdə o uşaq bizdə belə deyə birinci səfər deyil, bizdə məşq eləyir. Ona görə yana nəzarətsiz deyə bir şey yoxdur. Yasamal rayon sakini 3 yaşlı Gülay Məmmədli ötən gün axşam saatlarında kompleksin hovuzunda boğulub. Uşaq valla yəqin boğulub da, sudan boğulub o uşaq. Prosta dili çıxmışdı, mən uca hiss elədim ki, yəni ki, onun beyni uca atkışası oldu da, yəni ki, söndü. Dili belə çölə çıxmışdı. Xüsusi təyinatlı təcili yardım gəldi. Yəni ki, gələn təcili, birinci gələn təcili yardımdan da, o birisi gələn təcili yardım hansısa bir vasitəni istədi. Həmin təcili yardımda o yox idi. Az yaşlı xəstəxanaya çatdırılsa da, onun həyatını xilas etməyi mümkün olmayıb. Risk üzdüyü yerdə halı pisləşibdir və dərhal müdaxilə göstərilib və təcili tibbi yardım çağırılıbdır və təcili tibbi yardımdan mərkəzi klinikaya aparılıb və uşaq dünən axşam saatlarına qədər biz də orada olmuşuq, rəhbərimiz də orada olubdur, həkimlə də əlaqə saxlamışıq, dünən axşama qədər nəbzi var idi uşağın. Bugün səhər saatlarında işimizə görə dünyasını dəyişibdir. Mərkəz əməkdaşı uşaqların daimi nəzarət altında olduğunu desə də, hadisə şahidləri hovuzda uşaqlara nəzarətin olmadığını bildirdilər. Uşaq boğulub ölüb. Yəni, uşağın halı pisləşdiyinə görə ölməyib. Yəni, onun nəzarəti güclü olsaydı, təbii ki, onu hamı bilir ki, bu uşaq ölməzdi. Ən azından sudan bir neçə dəqiqə əvvəl tez çıxsaydı, o vəziyyət yaşanmazdı. İddialara görə 4 yaşlı uşaq bu sağlamlıq mərkəzindəki hovuzda çimərkən boğularaq dünyasını dəyişdiyini deyilir. Ancaq mərkəzdən həmən uşağın müəllim nəzarəti altında üzərkən qəfil halda pisləşib və həmən az yaşlı dərhal Bakıdakı özəl xəstəxanalardan birinə yerləşdirilsə də, bundan sonra dünyasını dəyişib. Ölümün dəqiq təfərrüatları ekspertizanın rəyindən sonra məlum olacaq. İyulun 19-unda paytaxtın Yasamal rayonunun Zahid Xəlilov küçəsində yerləşən Megacity Fitness və Spa mərkəzində nəzarətsiz qalan 2020-ci il təvəllüdlü az yaşlının hovza yıxılaraq, boğularaq ölməsi faktı ilə bağlı hazırda Yasamal rayon prokurorluğunda araşdırma aparılır. Rəşad Vəkiloğlu, Fidan Səfər, Nurlan Şahbazov, Space Xəbər.